Daxili İşlər Nazirliyi Hacı Qabulda keçirilən əməliyyatın görüntülərini yayıb. Nazirliyin müvafiq qurumları Hacı Qabul rayonu polis şöbəsinin əməkdaşlarıyla birgə rayonda əməliyyat axtarış və profilaktik tədbirlər həyata keçiriblər. Nəticədə isə şübhəli şəxs qismində hər bir əvvəllər məhkum olunmuş 11 nəfər saxlanılıb. Baxış zamanı onların üzərindən və yaşadıqları mənzillərdən 1 ədəd avtomat silah, 1 ədəd Makarov tipli tapança, 4 qumbara, 60 patron, 2 patron darağı və ümumi çəkisi 5 kilograma yaxın müxtəlif növ yüksək təsir edici narkotik vasitələr aşkar edilərək götürülüb, faktlar üzrə cinayət işləri qaldırılıb, zəruri əməliyyat axtarış və istintak tədbirləri isə davam etdirilir.